Sabah Novruz bayramıdır. Bizim xalqımızın böyük bir ənənəsidir, dəyərli və hər bayramda adam itirdiklərini də yada salır. Ona görə də istər-istəməz şəhidlərimiz bizim yadımıza düşür. Şəhidlərimiz bilmirəm necədirsə, bayram adı gələndə ürəyimizə onlar düşür. Mən bilməm indi onların ailələri nələr çəkəcək, amma mən həmişə deyirəm ki, onlar bir qədər səbirli olsunlar, onlar qurban gətirib veriblər. Onlar qurban gətirib veriblər. Bu dünya onsuz da arxada qalacaq. Hamımız bu dünyadan köçəcək. Bir qədər dözmək lazımdır ki, iki göz istəyir, tamaşa eləsin şəhidin ailəsinin məqamına. İstəmirsiniz ki, sizə qibt eləsinlər. Qiyamət günü, ədalət məhkəməsi günündə, o gün deyir, hamı həyəcan içində, şəhidlər ildırım sürəti ilə gəlir, yaxınlarıdır, özü ilə aparır. Onda bilinəcək kim ağıllıydı. Can ey şəhid, sənə qurban ey şəhid. Məzarın nur ilə dolsun hər bir an ey şəhid. Bu vətən torpağın sən